Ağdaş Regional Mədəniyyət İdarəsi Ucaran Mərkəzləşmiş Kitabxana Sistemi 6 Salih Filya Şahlıq Kənd Kitabxanasının kitabxanası Əhmədova Əhsan Mən bugün sizə Suqovşan haqqında məlumat vermək istəyirəm. Suqovşan 1923-cü ilə təşkil edilmiş Dağlıq Qarabağ Muxtar Vilayətinin Ağdərə rayonunun inzibatı ərazisində daxil edilmişdir. 1943-cü il Suqovşana şəhər tipli qəsədə statusu verilmişdir. 1992-ci il Ağdərə rayonu ləğv edilərək ərazisi Ağdam, Tərtər və Kəlbəcər rayonları arasında bölüşdürüldü. Suqovşan kəndi Tərtər rayonuna birləşdirildi. Suqovşan ilk dəfə 1991-1992-ci illərdə Azərbaycan ordusu tərəfindən işğaldan azad edildi. 1994-cü il aprel ayında yenidən erməni ordusu tərəfindən işğal edilir. Kəndin ərazisində Suqovşan su anbarı, Suqovşan 1 və Suqovşan 2 elektrik stansiyaları, balıq artırma zavodları tikilir. Aprel döyüşlərində bu stansiyalar zavoda ziyan dəyişərək yenidən bərpa olunmuş, 2022-2023-cü illərdə Madagizdən başqa ölkələrə balıq və kürük qazı planlaşdırılmış. Rəşadətli ordumuz ermənilərin bütün planlarını alt üst edərək 3 oktyabr 2020-ci il Suqovşanı işğaldan azad etdi. Elə həmən gün Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin verdiyi qərara əsasən Madagizin tarixi adı Suqovşan adı ilə bərpa edildi. Könül candan Azərbaycan! Azərbaycan!